إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تسألون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم اعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما اما بعد فان خير الحديث كلام الله وخير الهدي لمحمد صلى الله عليه وسلم وشر الامور محدثاتها فان كل محدثه بدعه وكل بدعه ضلاله وكل ضلاله في النار ثم اوصيكم بتقوى الله Və hiya wasiyatu llil awalini və ve l-axirin və laqad wasaynallazina utul kitaba min qablikum və iyyakum an taqulla. Ən birinci Allahdan qorxmağı tövsiyə edirəm. Bu Allah Taalanın həm bizə, həm bizdən əvvəlki nəsillərə etdiyi bir tövsiyəsidir. Buyruğu ilə Rəbbimiz biz sizdən əvvəlki əhl-i kitaba tövsiyə etdiyimiz kimi sizə də Allahdan qorxmağı tövsiyə edir. Və bu gün xeyrin açarlarından danışmaq istəyirəm. Xeyrin, səadətin, xoşbəxtçiliyin açarlarından o açar ki, varsa səndə, çatacaqsan istədiyinə. Yox, əgər yoxdusa səndə o açar, aça bilməyəcəksən o xeyir qapısını, o səadət qapısını. Ona görə Allah təala düzəninə baxsaq Allah təalanın və bəşər üçün Hazırladıqlarına baxsaq, görərək ki, dünya və axirət məsləhəti üçün nə səbəb varsa, nə açar varsa, o qapını açmağa, nə yol varsa, hamısını Allah Teala bəyan edib öz kəlamında peyğəmbərin diliylə və bəyan edib ki, kim muradına çatmaq istəyirsə, bu açarları tapmalıdır. Və bilməlidir Necə hasil olur bu açar? Rəğbəti, istəyi həyata keçsin deyə. Amma kim cəhənləngər olacaqsa bu açarı axtarmaqda və ya bu açarları, bu səbəbləri axtarmaqda istədiyinə çata bilməyəcək, itirəcək rəğbətini. O arzu ki, rəğbətlidir, hər istə ona çata bilməyəcək ona, itirəcək. Ona görə əzəmətli və əsas bir qayda var, hansı ki, onu azberatməli qəlbimizdə dilimizdə aljazaeu min cinsil amal. Cəza yəni mükafat əməlin növünə görədir. Və bəs edir ki, alimlər bəyan ediblər bu əsərləri necə əldə etmək olar. Və onlardan biri də Allama Abdurrahman Sadı rahimehullah özüki risaləsində Vasail ila hamil maqasit adlı risaləsində mühim məqsədlərə saxtmaq üçün vəsilələr vasitələr adrəs haləsində bir ki Allah Taala hər tələb üçün, yəni insanın rəğbət etdiyi bir tələb üçün, rəğbəti üçün səbəb və yol qoyub. Hansı ki, bəndə o yolu tutsa, Allahın izniylə istədiyinə çatacaq. O səbəbləri, o açarları götürsə, bəndə Allahın istədiyi ilə, istəyi ilə, izniylə ona çatacaq. Və onları biləndə görürsən ki, insan necə mühtacdır, ehtiyaclıdır bilməyə o səbəbləri, ona necə çatmağı, o açarı necə əldə etməyi və dayanmalıdır. Öyrənmək üçün o səbəbləri və Allahdan kömək istəməli. O yolu getməkdə, o səbəbləri tutmaqda, məqsədinə çatmaq üçün sərf etməlidir. Əlindən gələni məbudunun köməyi ilə. Məbudunun köməksiz kömək olmadan yox. Xaliqinin, Allahın köməyinə arxalanaraq və qapılara, qapıdan yaxınlaşaraq, pəncərədən yox. Hər şeyə öz qapısından yaxınlaşaraq, ona yerə görsən ki, belə edən nizam tapır, amma onun əksini edən xəlal var, onun o qapıdan keçməyə, o qapıya çatmağında. Və ya naqisliyi var və itirir rəğbətini, çatmaq istədiyi o məqsədi. Və bu açarlar hansı ki, Bəh, dedi Şeyx Rəhiməhullah deyir ki, ən başlıcası və ən birincisi Allah'a iman və həqiqi təqvadır. Allah'a iman, həqiqi təqvadır, hansı ki, Allah Teala bu iki səbəbi səbəb edib dünya və axirət xeyrinə əldə etmək üçün. Və dünya və axirət şərindən qorunmaq üçün hər bir pislikdən, hər bir bəyənilməyən işdən Ona görə bu 2 əməlin və ya bu 2 məsələnin səmərəsi faydası əzəmətlidir və nəticəsi də gözəldir, hansı ki, saysan qurtarmaq olmaz. Nə qədər saysan da qurtara bilməzsən və Quran və sünnə nə çox bəyan edib bu səbəblə bağlı olan məsələləri. Demək olar ki, Quran və sünnədə gələn məsələlərin hamısı bu ikisinə bağlıdır. Hər bir xeyir, hər bir fayda məndə üçün nə varsa dünya və axirət üçün bu iki şeyə bağlıdır: iman və təqva. Həmçinin xeyrin açarlarından elmin açarları. İnsan ona necə çata bilər bu elmin açarlarına? Gözəl tərzdə sual verməklə, yəni soruşmaqla, gözəl tərzdə qulaq asmaqla, fikirləşməklə və Elmin bu açarlarını düşünməklə, dərk etməklə. Həmçinin Ruzu bəhəşətinin də açarlarını bəyan edib. Bəyan edib ki, Ruzu bəhəşətinin açarları nədir? Ruzunu tələb etməkdir. Ruzunu axtarmaqdır. Evdə oturub bəzi zəlalət firqələr kimi göydən ruzu gözləməklə yox. Əksinə, ruzunu tələb etməkdir. Nə münasib səbəb varsa, o səbəbdən tutunmaqdır. Və bəndəyə nə münasibdirsə o ruzunu axtarmalıdır. Bacardığı özünü çətinə salmadan. Həmçinin Allah Taala-ya arxa yenməmək, arxalanmaq və Allah Taala-ya etibar etmək ruzunun gəlməsində. Həmçinin xeyrin açarlarından hansı ki, insan onunla istədiyinə çatır, dua. Dua etmək. Duaən Güclü səbəblərdəndir, ən güclü açarlardan da insan istədiyinə çatсын. Və baxsaq, görərik ki, Quran və sünnə bəyan edib ki, insan duasında israrlı olarsa, hər hansı bir vaxt duanın qəbul olunan vaxtları xüsusən və ümidi də güclü olarsa, səbəbdir ki, insan dünya və axirətdə nə tələb edirsə ona çatсын, hasil olsun onuncu. Həmçinin xeyrin açallarından bilmək ki, cəza əməlin növünə görədir. Dərk etmək bu məsələni, başa düşmək. Çünki kim Allahın bəndələrinə qarşı yaxşı olsa, Allah təala bəyan edib ki, Allah ona qarşı yaxşı olacaq. Kim qardaşının ehtiyacını ödsə, Allah təala onun ehtiyacını ödəyəcək. Kim bir müsəlmandan onun kədərini aparsa, Allah təala onun kədərini aparacaq. Və kim bir müsəlmanın ayıbını örtsə, Allah Teala onun ayıbını örtəcək. Və kim bir müsəlmana çətinləşdirsə, onun üçün Allah Teala onun üçün çətinləşdirər. Kim bir müsəlman üçün zərər verən olarsa, sərt olarsa, Allah Teala ona qarşı sərt olar. Və kim insanların ayıbını axtararsa, insanlar onun ayıbını axtarar. Və kim iffətli olarsa, Allah Teala onu iffətli edər. Və kim Allahın ona verdiyini kifayətlənərsə Allah Taala onu varlıq edər. Və kim səbir edərsə Allah Taala onun səbrini artırar, səbirli edər. Və kimin təvəkkülü qüvvətlidirsə Allah Taala ona yetər, istər dünya, istər axirət məsələlərində. Və kim öz nəfsinə təvəkkül edərsə və ya başqasına təvəkkül edərsə Allah Taala onu onu təvəkkül etdiyinə buraxar və onu alçalda Və kim xeyr niyyət edərsə, insanlara nəsihət niyyət edərsə, Allah təala onun işini asanlaşdırar. Və onun mükafatını əzəmətli edər. Amma kim şər niyyət edərsə, məxluqata zərər niyyət edərsə, nəsihət etməsə, cəzası ağır olar. Aqibəti heç onun yaxşı olmaz. Həmçinin xeyrin açarlarından gözəl əxlaq və pis əxlaqdan uzaq olmaq. Ona görə insan nə vaxt təvazökar və gözəl əxlaq sahibi ola bilər? Gözəl əxlağı istəsə, rəğbətlənsə ona. Bilsə ki, gözəl əxlaqın necə səmərəsi, bəhrəsi var. Və nəfsini ilə mübarizə aparsa, nəfsini tanısa, onunla mübarizə aparsa, onu öyrətsə xeyirə Ona görə nəfs necə öyrətdin elədir. Az öyrətdin isə qənayət edir ona. Başı-başına buraxdınsa nankər olur. Eləcə də əksi nədir? Pis axlaq. Hansı ki, səbəbdir hər bir şərə. Və bu pis axlaqlardan bəyan edib dinimiz ki, insan öz özlüyünü, öz özünü bəyənməsi, öz nəfsi ilə təəccüb etməsi və ya axmaqlıq Eləcə də şöhrət bələsdiyi, üzdə olmaq, başçı olmaq, sərxoşluğu istəyir ki, o olsun öndə. Bunlar hamısı səbəbdir yönəltsin onu nəyə? Pisə, pis axlaqa. Pis Və həmçinin xeyrin açarlarından insan istədiyinə sata bilməyi. Xeyri istədiyinin hasil etmə səbəblərini bilməyi. Ona görə də əməl edəndə davamiyyətli etməlidir. Qırılmamalıdır əməllər. Əməldən, əməldən ümütsüz olmamalıdır. Çünki hər bir tələb etdiyi hasil olması üçün, əməlinin bəhrəsini görməsi üçün davamiyyətli olmalıdır əməlində. Və əksisi də uğursuzluqdur. Uğursuzluqdan uzaq olmalıdır. Əksinə Allah'a ümidi möhkəm olmalıdır. Həmçinin xeyrin asallarından müsibətlərə səbir etmək Vəmi şübhətlərə səbr etmək üçün səbəbləri bilmək, nəfsini hazırlamaq, bəlalar gəlməmişdən öncə, kədər gəlməmişdən öncə səbəbdir. Qorunasan bələdən, kədərdən və sıxılmayasan bəla baş verdiyində. Ona görə də görürsən ki, necə ki misal çəkirlərdi şairlər, ərəb şairlər deyirlər ki, və qalləmən cəddə fi amrin tatlubuhu wastashiba as-sabra illa faza biz-zafari na'z insan var hansı ki ciddidir işin tələb etməkdə və səbrlə tələb edir o çatır zəfərə az insan əksər insanlar işini tələb edəndə səbirsizlik edir ona görə çatmır tələbə istədiyinə və həminin xeyir açarlarından köksün genişliyi sıxılmamağı köksün sinəsinin geniş olması və ən başdaca səbəb də sinənin kökünün geniş olması qəlbin Allahla bağlılığıdır. Yalnız Allahla, başqası ilə yox. Allahı zikr etməklə, qənaətçi olmaqla, kədəri və qəmi aparan əməlləri etməklə bu gətirir kök genişliyini, qəlb genişliyini və gözəl həyatı və əksisi də ziddidir. Kökçünün sıxılmağı, qəlbinin sıxılmağı nədir? Allahdan qeyrisinə bağlılıqdır. Allahdan qeyrisinə bağlılıq çıxıntıdır dünya və axirətdə. Nə qədər nimətin içərisində olsan da dünyada. Ona görə təcrübə böyük şahiddir ona. Qaldı ki hələ Quran və sünnədən dəlillər. Həmçinin xeyrin asallarından biri görəndə asanlaşdırma Ona görə gözəl niyyət və ixtilas, Allahə ixtilas səbəbdə Allah Taala işləri asanlaşdırsın. Və nicat tapasan əməlində və çoxlu faydasını görəsən və əksidir onun əksidir. İnsanlara çətinləşdirmək səbəbdir ki, niyyətin necə pis olduğuna dəvət etsin. Və həmçinin xeyrin açarlarından, səbəblərindən nicat tapmağın yollarını öyrənmək, bilmək Xüsusən də dəvətdə, dəvətə aparanda hikmətlə aparmaq. Tərbiyə verəndə hikmətlə tərbiyə vermək, öyrədəndə hikmətlə öyrətmək. Çünki hikmətin mənası nədir? Hər şeyi öz yerinə qoymaq. Hər bir şeyi öz layiq olduğu dərəcəsinə endirmək, hər şeyə öz qapısından yaxınlaşmaq. Əksi də ziddidir. Ona görə hikmət Səbəbdə dəvətdə uğur qazanasan. Çünki dəvət edəndə bilirsən, nə münasibdir ona edirsən. Hər kəsə münasib halına görə halına uyğun dəvət edirsən. Onun başa düşdüyü tərzdə taqəti gətirəcəyi bir şeyi ona deyərək və ya ona öyrədərək və başlayırsan tədricən, birdən birə yox. Asandan çətinə də olub. Və həminin Xeyrin əsarlarından dində imam olmaq, öndə gedənlərdən olmaq. Necə çatasan ona? Deyirlər ki, alimlər: "Bis sabr və yaqin tunalul imamatü fid-din." Sabr və yəqinliklə dində imamlığa çatasan, öndə olasan. Yəni qəbul olsun səndən, insanlar qəbul edən kəsdərdən etsin Allah təala səni. Çünki yəqin insana bəsirət verir. Qula bəsirət verir əqidəsində Mənhecində, əxlaqında, əməlində səbr isə onu rəğbətləndirir əməl etməyə. Yönəldir onu əməl etməyə, ciddi, ixtira edərək, çalışaraq faydalı işlərə və bu ikisi ilə kamilliyə çatır. Naqislik isə bu iki sifətin olmamasıdır və ya onlardan birinin olmamasıdır. Həmçinin xeyrün açarlarından nimətlərin qalması və artmasını Bilmay necə artır, nemət necə qalır, necə artır. Və beyan edib dinimiz ki, nemət şükür və ondan artığı ilə artır. Şükürlə, yəni Allah'a şükür etməklə nemətlər artır, bərəkəti çoxalır. Ondan artığı, yəni nemətin kimdən olduğunu etiraf etməklə. Etiraf etməklə ki, nemət verən Allahdır. Etiraf etmək ki, ondan da nə gəlir bizə? Və tərif etmək ona, Allah Taala'ya. Və bu nemətlərlə onun itayətində durmaq. Neymətlər, səbəb kimi, kömək kimi götürüb onun itayətində durmaq. Həmçinin xeyrin açarlarından hidayətə və haqqa çatmaq yollarını bilmək. Ona görə ən böyük xeyrin açarı insan bilməlidir ki, hidayətə yalnız bir yolla çatmaq olur. Peyğəmbər sallallahu əleyhi və sallamın gətirdiyi ilə, Allahın kitabı və hədisləri ilə. Çünki onunla haqqa çata bilərsən və bütün həqiqətlər hansı ki, tələb edirsən, yüksək istəy, rəğbət, haqq onunla çata bilirsən. Bilməyin ki, yəqinliklə bilməyin ki, peyğəmbər sallallahu alayhi və sallam od qaya onun gətirdiyi elimdi. Məqsəd onun bəyanı və o insanların ən çox biləni o idi. Haqqı ən yaxşı tanıyan o idi. ən nəsihət edən o idi və an çox da Allahdan qorxan o idi. Haqqa həris idi. Ona görə insaflı kəs dayanıb baxsa məsələlərə bilər ki, nə gətiribsə haqqdır. Və nə müxalifdir onun gətirdiyinə, hamısı batil və zəlalətdir və şək yoxdur bunda. Nə gətirməyibsə və gətirdiyinə nə müxalifdirsə batildir. Bunu etiraf eləməlidir hər bir müsəlman və bilməlidir ki, Ona müxalif olan nə varsa batildir və sübut olub dəlillərlə və dəlillərdən də qabaq kifayətdir ki, baxasan ki, düşünəsən öz ağlınla ki, əgər o bir şeyi əmr etmiyibsə, onu gətirməyibsə, öyrətmiyibsə, əksinə çəkindiribsə, o zəlalətdir, o haqq ola bilməz. Bu dinin əsaslarında və ondan ayrılan məsələlərdə belədir. Və bəs edir ki, meyardır. Meyar bir şeyin haqq olub olmamasını meyarı Peyğəmbər sallamədə və gətirdiyi Allahın kitabı və sünnəsi, hədisləri. Ona görə ölç bu meyarla görəcəksən kimin haqqı, kiminə haqq, kim batil. Və həmçinin xeyrin açarlarından şeytanın hiləsindən salamat olmağın yollarını bilmək. Şeytanın hiləsindən salamat olmaq üçün o yolları öyrənmək və bunun üçün də güvətli iman lazımdır. Allah Taala-ya Güvətli təvəkkül lazımdır. Allahı çox zikr etmək lazımdır. Allaha sığınmaq lazımdır şeytanın və ordusunun məkrindən, hiləsindən, şərindən və uzaqlaşmaq lazımdır hər bir səbəb hansı ki şeytanın hiləsinə aparır. Yəni günahlardan, asiliklərdən əksinə nəsə baş versə günahdan qaçmalısan tövbəyə. Özdə qətiyyətli tövbə ilə şərtləri ilə hansı ki o tövbə qəbuldur Allah yanında. Və həmsinə xeyrin açallarından insan bədən sağlamlığı nə qoruyur, onu onlar bilməlidir. Bədən sağlamlığı hansı ki, əmanətdir verib Allah Taala sənə. Və bilməlidir nə yeyir, nə içir. Baxmalıdır halaldır, haramdır. Və yediyinə baxmalıdır. Zərərdir yoxsa yox münasibdir ona? Ona görə yeyəndə elə yeməli ki, israf etməsin. Az yesin və ağzında olanı çeyniyi bu udmamış başqa bir loxmanı salmasın ağzına. Sağlam yeməldi. Sağlam necə ibinin qıyımdır, süfrədə yemək doludur, göz görür, iştaha çəkir, tamağı var, lakin əlini çəkə bilirsən. Sağlam yemək odur. Və necə Peyğəmbər sallalləm öyrədib o cür. Mədəni bölmək üçsəyə. Və həminin bədən sağlamlığından qorumalıdır özünü. Hər bir zərərdən, istər daxili zərərdən, istər xarici zərərdən. Və uzaq olmalı idi kədər gətirən səbəblərdən. Nə kədər gətirir o səbəblərdən uzaq olmalı idi. Müalicə etməli idi kədər baş verisə. Şəriət necə əmr edib belə. Həmçinin buyurur ki, Şeyx Said Ərəhiməllah, həmçinin gözəl qoxu olan yerdə olmalı idi, pis qoxudan uzaq olmalı idi ki, bədəni sağlam olsun. Eləcə də bədənini yaşadığı mühiti təmiz saxlamalı idi. Yaşadığı yer təmiz olmalıdır, rahat olmalıdır onun üçün. Sağlamlıq olsun deyə. Hava səfalı olmalıdır, təmiz olmalıdır. Və həmçinin buyurur ki, idman səbəbdir bədənin sağlamlığı üçün. Və çalışmalıdır, səy göstərməlidir gözəl həyata nə rəqəbləndirir onu əldə etməyə. Qəlbin genişliyi nə gətirir ona? Və dərmanlardan zərurət olduqda istifadə etməlidir. Zərurət olmadıqda yox. Ona görə dərmanları daimiyyətli istifadə etmək bəyənmir alimlər. Deyiblər, bəzən fayda versə də, bəzən zərər verir və bəzən əksər halda ehtiyac olmadan dərman istifadə etmək zərərdir. Ona görə dərmanları zəruri məsələlər bölümünə aid ediblər. Zərərət olanda istifadə etmək. Həmçinin xəstəlik gətirən, ağrı gətirən səbəblərdən uzaq olmaq, hansı ki gəldiyində hakim olur insan bədəninə. Uzaq olmaq ən başlıcası da vəsfəsələrdən. Vəsfəsələr səbəbdir cürbəcür xəstəliklərə. Ardınca düşüb getsən. Onu görsən nə qədər vəsfəsələri insan var, illərdir çaalmur. Danışır, kimi görür danışır o vaxtda, yadından çıxarmır, unutmur. Vəsfəsə izləyir onu. Vəsfəsən tərk etsə xilas olar ondan. Ona onun görə alimlər deyirlər vəsfəsə elə bir şeydir ki, insana öldürür hətta. Və gəlb xəstəliyi, zəifliyi əsas səbəblərdən bir xəstəliyin gəlməyinə, gəlməyinə. Ona görə gəlb xəstəliyi daha mühümdür. Nəyinki bədən xəstəliyi. Çünki gəlb xəstəliyi bəzən insanın cəsədini də məhv edir, dünya və axirətini də. Və bəs edir ki, gəlb gücdə olanda insanın necə təvəkkülü gücdə olursa, imanı gücdə olursa, bəla gələndə Səbir edə bilirsə, bəla gəlməmişsə onu dəf edə bilirsə, gəlb güclü olanda xəstəliklərə qarşı da dözümlü olur insan bədəni. Həmçinin xeyrin açarlarından Allahın rəhmetini və məğfirətini qazanmağın yollarını öyrənmək. Və bilmək ki, Allahın rəhmet və məğfirətini qazanmağı qazan, qazanan yollar hansı ki, imandır, tövbədir, salih əməllərdir. Bəndələrə qarşı yaxşılıq etməkdir. Məxluqata, hətta heyvanlara qarşı yaxşılıq etmək, insanları bağışlamaq, bütün bunları hamısını cəm edən var. O da Allah və Rəsulun itayətidir. Buyruq ki, Allah və Rəsuluna itayət edin ki, bəlkə sizə rəhmlə. Və həmçinin xeyrin açarlarından Peyğəmbər s.ə.l.ə.n şəfaətinə nail olmağın yollarını bilməlidir. Nəce peyğəmbər sallallahu alayhi və sallamın şəfaətinə çata bilərsən axirətdə. Və bəyan edib dinimiz ki, bu ancaq kamil ixtlasla olur. Peyğəmbər sallallahu alayhi və sallamə çox salavat deməklə olur. Ona tabe olmaqla, istər sözündə, istər əməlində, yolunda, onu sevməklə, ona hörmət etməklə, onun itayətini başqalarının itayətindən qabağa çəkməklə. Və həmçinin əməlin qəbul olması üçün açarlar var. Səbəb var. Və dinimiz bəyan edib ki, səbəb çoxdur əməlin qəbul olması. Lakin hamısı iki səbəbə qayıdır, iki açara qayıdır. O da ixlas və Peyğəmbər sallallahu əleyhi və səllamin sünnətinə tabe olmaq. Ona görə də kim ixlasında güclüdüsə, tabeçiliyində güclüdüsə, onun əməlinin qəbul olması, savabının çox olması daha layiqdir, daha çox olacaq. Və həmcinin dinimiz bəyan edib ki, xeyrin açarlarından düşmənlərə necə məğlub olmanın yolları var. Və dinimiz bəyan edib onu, o yolları. Və bəyan edib ki, düşmənlərə qalib gəlməklə gəlməyin yollarından səbir ən başlıcası səbirdir. Sabitlikdir, sabit, sabit olmaqdır. Və eləcə də məşfərat məsləhət etmək və Allaha təvəkkül etməkdir. Hansı ki səbəbdir bu dördü düşməndən üzərində qələbə çalasan. Xüsusən də əgər maddi güclə ona çatılırsan. Və xüsusən də hazırlaşmısansə, hər belmini bilirsənsə səbəbdir Allah Tala sənə düşmənlərə qarşı güc versin, qələbə versin. Və Ənfal surəsinə baxsan görərsən ki, hamısını Allah Tala qeyd edib ordan. Və həmsinin xatırlıla bil ki, Xeyirin açallarından sadiqlik. Çünki sadiqlik insanı yaxşılığa yönəldir. Yaxşılıq da cənnəti aparır. Və sadiq olmalısan müəmmələndə insanlarla ki, bərəkət olsun. Və sadiqlik səbəbdir ki, şərəf və etibar qazanasan. Və əksi nədir? Yalan. Nədir? Şərəf və ləyaqətini itirirsən, etibarını itirirsən. Həmçinin xeyrin açallarından bil ki, təmbel olmamalısan. Çünki təmberlik məhrumiyyətdir. Və eləcə də təkəbbürlü olmamalsan, çünki təkəbbürlük hər bir şərin açarıdır. Və həmçinin xeyrin açarlarından bilməlisən ki, xəsislik, hərslik səbəbdir paxıllığın qapısını açmağa. Səbəbdir qohumluq əlaqələrinin qırılmasına, əksinə səxavətli olmalısan. Çünki səxavət açardır hər bir xeyirə. Açardı Hər bir xeyrin əldə edilməsinə, hər bir fəzilətin əldə edilməsinə, xüsusən də əgər səbrlə olarsa bu səxavət. Və sərir, səxavət böyük bəhrə verir. Və həmçinin sonda xeyrin açarlarından və ən mühümü demək olar ki, hansı ki bütün bu zikretdikləri etdiklərimizi özündə cəmlədir niyyət. Niyyət sadiq olmalıdır, düzgün olmalıdır. Nəhaq yerə Peyğəmbər sallallahu alayhi və sallam demiyib ki, əməllər niyyətə görədir. Yəni əməlin qəbul olub-olmaması, mükafatının, cəza və ya Allahdın razılığı olması niyyətə bağlıdır. Və əməlin az çox olmağının önəmi yoxdur. Niyyət doğru olmalıdır. Ona görə Abdullah Mubarək deyərdi ki, "Rubbı amelin sagir yu'azzimuhu an-niyyah." Elə balaca əməl var ki, niyyət onu əzəmətləşdirir, böyüdür. Və ilə böyük əmel var ki, niyyət onu cisildir heç edir. Allah təala bizə eşidir faydalıdan üçün. Əqulu mə təsmaun və astəğfirullah li və lakum və li s-sairi l-muslimin kullidan fəstəğfirūnhu <laughs> huval gəfurur-rəhim.